Gürcistan'da neler başverdi, neyle geldim ve neler oldu neler. Bu arada ben Gürcistan'dan danışmışken, danışacağım Gürcistan. Biz çok yorgunam. Dünen teyaremiz 3 saat geç gelip, sehere yakın gelip çatmışım. Özüme göre yok, en çok balaca Ardam'a göre üzüldüm. Çünkü ona söz vermiştim, aparmıştım ama yazık, gittiğine de pişman oldum. ben istiyorum ki bütün tamaşaçılarımız dikkatle izlesin bizi. Çünkü bugün belki de birçokları örnek götürecek, belki de kiminse hayatında nelerse baş verecek. Ona göre dikkatle herkes efiri izlesin ve kaynar hatlarımızı görürsünüz. Bu arada ikili ekranlarda aktarışta olan şahsler var. Onlardan biri aylardır aktarılan Rasim Xankişiyevdi. Təəssüf edirəm. Aylar onun bitməsinə bir il yaxınlaşdıqca mənim ürəyim əsir. Deyirəm ki, görəsən biz bir ilin tamamına qədər Rasimi tapa biləcəyikmi? Onun o gözü yaşlı, o bütün əziyyətlərə balasına görə dözən Aygülün göz yaşları yığılacaq mı? Gözləri yollardan yığılacaq mı? Bibinin, atanın, yazıq Zemfira xanımın, nənənin, bütün qohum əğrabanın fəryadını Allah eşidəcək mi? İnanın mənə ki, çox böyük dərddir, çox. Ona görə Aygül kimi anaları görüb, bir də pərvanə kimi analara baxırsan, dəhşətə gəlirsən. Deyirsən ki, onun da da anadır, bunun da da anadır. Ona da ana deyirik, buna da ana deyirik. Ona görə hər insana ana demək, hər qadına ana demək olmaz. Qadın deyin, ana deməyin. Qadınları deyirəm və ananı, bircə dəqiq, ananı dinləmək istəyirsən, mikrofonu götür. Pərvanə, mikrofonu götür, mən. Səlam xanım, mən sizdən xahiş edirəm. O insanları vaxt bir şey istəmirəm. Bizə uşağımı istəyirəm, amma onları istəmirəm. Uşağını istəyirsən. Bir uşağın uşağına necə baxacaqsan, qızım? Sakitlik. Necə baxasın uşağına? Baxlarımı özüm baxacağım. Necə? Mənə sual ver, qızım. Uşağa baxmaq asandır, hə? Uşağa baxmaq asandır, siz uşağa nə sanırsınız? Oyuncaq? İstədiyiniz vaxt atacaqsınız və çıxıb gələcəksiniz. Salam əleyküm. Əleyküm salam. Ay, Seho, adı Seho'dur. Serxan, Seho. Serxan'da hə, Seho yazıb var, nə bilim. Serxan, necəsiz? Bir Allah'a yaxşı olasın, sağ olun. Almanya'dasın. Xeyr, Polşada. Polşadasın. Eşittim pervane ilə danışırsan, iki uşağını atıb orada ikinci həyat yoldaşının üstünə gəlib. Dəfələrlə ona da demişəm, Polşadam xanım, ona da demişəm ki, mənim uşağıma işgəncə verir. Anası da sən gəlib deyirdin də sən uşağına işgəncə. Neçə dəfə xəstəxanada yatanda gəldi. Onda dedim ki, nə uşağına işgəncə verir. Mən uşaqlarımı ondan dəfələrlə istəmişəm, uşaqlarımı vermək istəmişəm. Bu insanla anası işgəncə verir. Uşağımı istəmişəm, verməyib deyir uşağımı. Niyə xalqın uşağını vermirsən? Sən baxa bilmirsən, ver ata baxsın da. Aşədən xanım, mənə də hədə qorxu gəlir bu. Hədə qorxu gəlir mənə ikidən bir. Anası da bu da gəlir. Yox, bu insan. Bu insan dəfələrlə mənə hər şey eləyir. Bir sözlərdir. Sən işgəncə görən xanım oxşuyursan. Saçın, başın, üzün, gözün hamısı yerində qaydasındadır. Bir, ikincisi də işgəncə görürdünsə, onun övladları olmayan uşaqları niyə qoyub gəlirdin? Valla sən işgəncə görən xanım sənətləri yox idi. Sənətləri o sizə götürərdi. Xeyr, o məndən aliment almışdı, qətərdim. Bax, almır, sənin özünün bəs atalıq borcuna nə gəlmir? Aliment istəməyiblər səndə. Niyə istəməmsən aliment, Pərvanə? Mən alimentdən qaçmamışam, mən sadəcə olaraq alimentə də ehtiyac yoxdur. Mən uşağımı istəmişəm ki, həmişə də ki, mən... Hələ danışır da, yox, necə yəni uşağa ehtiyac yoxdur?
Sən fikirləşməmsə sən uşağın nə yer, nə içir? Yaxşı, sən uşaqlarla görüşürdün? Yox, hey, mən uşağı bir dəfə şeydə görmüşəm, balinsada, mən Porsche'da gələndə... Aydın, yəni indi uşaqlara sahib çıxmağa hazırsan? Mən hə, uşaqlara yəni axıra kimi sahib çıxmağa hazıram. Sadəcə olaraq mən uşaqlarımı istəyirəm. Yəni bundan sonra onun həyat, onu məni maraqlandırmır. Sadəcə olaraq mən öz uşaqlarımı istəyirəm, dəfələrlə də istəmişəm, onlar məndən qaçıblar. Aydındır, aydındır. Təkrar bir dəqiqə sən gözlə. Biz ikinci ananı dinləyək, ananı dinləyək. Mənim ataranın insafı kəsir. Mənim balamı mənə yetir qabağa dölüm. Bu balalara gəlsin, yeli yerləsin. Adam dalaşmaq üçün qaçar mı? Qaçar mı? Həyatda, həyatda hər şeyə qatlanmalısın. Bunu niyə 13 yaşında qaçanda gedib polisə verməyə? Valla 13 yaşında qaçmayıb. Onda qızının 14 yaşı olar. 16 yaşı var idi qaçanda, 17 yaşında dünyaya gətirib. 18 yaşında da bunu gətirib. Polis apardım, dedi özümü yarğandan atacağım. Özüm istəyib, özüm gəlmişim. Yaxşı, bu buradan qaçıb gedəndə dalaşmışdım izafətlə? Yox, yox, yox. Heç nə olmuyor? Yox, dalaşmamışdım. Davaları qalaqdım. Burada dalaşırdılar, burada barışırdılar. İki dəqiqəlik idi, sana canım qurban olsun. Dağdan gəldim, büyünəri dağdan gəldi. Bəy, savağı. Gedim, dedi, paltar yuyan maşınla şulan qalayım. Geri gəlmədi. Şirin çörəyini zəhər illədi. Bir coz qaz istəyirəm ki, kim buna bilet alıb aparıb? Deyir, bilet özüm alın. Yalan deyir. Heç arı tanımır. Bazarı edib, bir göyü alıb geri gələmirdi. İndi uşaqlarımı deyir, gətir mənə. Uşaqlar nə ilə saxlayır onu? Pişə sabahı yapmaq. Mən baxıram. Dersin önünde olsun, adama verin. Aydın'a yerleştirir, otursun sağına. Baksın, ana üreği. Oyuna basıp saklayın. Ben bakıyorum, el alanıyım, el alanıyım. Ama ben, Akit'in ne işi var, ne işi var? Ne işi var Gülçin balaların, ne işi var öz vatanına bakı etsin, neye göre, ne nasıl, nedir, bilmeyi istiyorlar. Durmadım, söylemedim, bize dedim, bu telefonla ne edecek, hay pervayla, edecek şu anda yemeği bir vaktim attılar. Mən bilir pərvayla, mən pərvayla nəl çəkəm, duyam. Mən nəfəsim, əl çəkməkdim, kim istəyir mağa gülsün. Mən balama görə əl çəkməyirəm, mən pərvayla edəm. Sevirəm, gənə də onun saçına bir tezinə bir əksik olmayacaq. İstəyirəm. Deyirəm ki, bircə dəqiqə, deyirəm həqiqətən əz tamaşaçılar, bəxti gətirmək də yaxşı şeydir. Valla, doğrudan eləyəm. Allah, belə... Yaxşı bəxt verib də, görürsünüz də, adamın başına, adam uşaqlarını atıb gəlir, adam deyir pərmanəni sevir. Allah sənə qurban olum, yarəm. Deyir, onun başından bir qəsir olum. Elə bəxtə daş düşməsin, ay xoş qədəm xanım. Böyə pərvanə, mən indi onu pis mənada demirəm, pərvanə birinci əri ilə danışır. O, axşama kimi telefonla danışır, uşaqlarla da əri ilə də danışır. O, yolda da gələndə dedi ki, dedi, mən onu istəmişəm. Bunu istəmirəm, amma mən birinci ərimi istəyirəm. Aygül xanım. Özdə də deyib ki, Efirə qoşulu olana. Deyib ki, Efirə qoşulu, bu, yəni mənim yanımda olan söhbəti ki, istəyir. Ay, xoş gələm xanım, bir sözü deyim sizə ki, elə bu pərvanənin, incimeyi pərvanə, əgər ağlı elə iti işləyən olsaydı, o birinci ərindən aliment alardı bir. Gülxanım, incimə məndən. Amma... Yox ki, istəyir də, yəni deyir ki, mənə birinci ailəmi istəmişəm. Onu bildiyim, bax, bir Gülxanımın əyləşməyinə baxın. Xürrəm Sultan kimi ayağı-ayağın üstə rahat əyləşib, o yazıq orada elə büzüşüb oturubdur ki, bir dəqiqə pərvanə. Əllərini aç, bir dənə baxın. Pərvanənin qollarını aç göstər, yaralarını, nəyini varsa. Yəni, pərvanə orada zülüm görmüş, əziyyət görmüş. Ay, Elmir bəy, heç nəyim yox idi, ondan bətər gəlmişdim, pis vəziyyətdə gəlmişdim. Onun başına gələn bütün problemlər anasına görə gəlib. Anası özü... Bu danışılanların hamısına inanırsan mı sən? O insan ağlayıb, yəni ki, istəyir ki, məni geri aparır, həmən işkəncələri gənə verir. Nə işkəncə dediyin? Mən birinci dəfə də öyle evdən qaçdığım. Gürcüstandan gəlib çıxmışsam, Bakı ortasında oturmuşsam. Mən birinci dəfə də öyle xanım, bundan qaçdığım. Mən dəfələrlə qaçmışam evdə. Dəfələrlə. Ana yaxşı, ana olsa məni barışdırıb, o adama şey eləməzdi, bir ana gətməzdi. Ana ya da oğlunu sıx balasına işkəncə verməzdi. Sənin özünsən, sənin nəfsindir.
Başa düşdün, sən heç bir şeylə məni inandıra bilmərsən. Mən demirəm o yaxşı adamdır. Mən onu bilmirəm, demirəm. Amma sən o uşaqları, hələ o kişinin öz uşaqları olmayan uşaqları belə atıb onun üstünə gəlmişsənsə, günahkar sənsən. İşgəncə görən qadın evindən bir addım o tərəfə tərpənə bilməz. Bir də Kürdistandan bilet alıb. Bəli. O qaldığı evdə nənə baba evidir. Mənim ata evim. Biletini də deyim necə almışsan? Telefonla pasportumun şəklini göndərmisən, kimsə də online alıbdır, getmisən aeroporta oradan da çıxıb gəlmisən. Bunun başqa açıqlaması yoxdur. Sən durub kənddən gedib şəhərdə bilet alıb gələn deyil. Biletini kim alıb, indi onu deyil. Biletini valla xoş gedəm halım, özüm almışam. Yox, mən demirəm, pulu yığmısan, uşaqların pulundan almışsan. Onu kim aldı, online özün aldı. Özüm internetlə şeylədim, internetlə çıxardım. İnternet dağılsın. İnternet dağılsın. TikTok onun yanında geçsin. Və, bir dəqiqə, çox xahiş edirəm. Bir dəqiqə deyən. Yox, yox, mən yadımdan sonra çıxacaq. Mənə bir dənə, beşinci günə Gürcüstana bilet al. Onu al. Sonra eləyərsiniz də, mənim sözüm çıxmasın al. Yadımdan. Nə? Mən orada, nə deyirəm, aldırıram. Mən orada uşaqlara dedim, TikTok'dan nömrəsini götürdüm. Hansı uşaqlara dedin? TikTok'dan götürdüm, TikTok'dan bilet yazdım. Orada kimin nömrəsini götürdün? Bilet satanları. Bilet satanlar. Bəli. O bilet satanları gir burada TikTok'da ver nömrəsini mənə. TikTok'da bilet satırlar. Ala. Yaz görüm. Yaz görüm o TikTok'da bilet satanları. Belə baxanda, çıxanda şey olur. Mən öz telefonumda belə baxanda. Gətirin onun telefonunu bura. Əl çəkən deyiləm səni. TikTok'da girəcəksən, girəcəksən, alacaqsan. Alacaqsan, mənə 5-ci gün axşama bilet al, mənə Gürcüstana, buyur. Gətirənə qədər fikrimi deyim, ay Pərvanə, belə internetdən başın çıxır. Bax, Gürcüstanda qadınların, uşaqların müdafiəsi yüksək səviyyədədir də. Bu, bəli. Dünya səviyyəsində, bəli. Beynəlxalq səviyyədə qanunlarla müdafiə olunur. Orada özdə elə sığınacaqlar təşkil olunur. Bəs sən bunu bilirdinsə, hələ gedərdin Tiflisə. TikTokdan adam tapıb, sən TikTokdan tapıb, ora gedərdin. Uşaqlı, heç sənin getməyə ehtiyac yoxdur. Bir dənə siqnal verərdin ki, məni burada incidirlər. Özləri gəlib evin içindən səni götürəcəkdilər. Demək, uşaqlarınla bir yerdə. Deməli, sən onu istəməmsən. Bax, buna görə də mən bunu inanmıram. Neyi istəməyib? TikTokda tapdığın adama pasport, tanımadığın adama pasportunu göndərdin, hə? Mən bilet satana göndərdim, başqa adama göndərməmişəm mən pasportumu. Hədə onu tanımırsan, bilmirsən. Bəlkə pulu necə göndərdi, xoşqədəm xalım? Pulunu necə göndərim? Onu da soruşur. Necə? Ödənişi necə elədi o pulu? Ödənişi necə eləyibdi? Hə, maraqlıdır da. Gəldin havalimanında elədin ödənişi. Yox, ödənişi maşına minəndə gəldim, ödədim. Maşına minəndə? Ay qız bizi! Hansı maşına minirdin? Taksiyə minəndə. Taksiyə harada minirdin? Taksiyə mağazinə gəldim, mağazinə. Hər şey aydındır. Bunu gəlib kətdən, xoşqədəm xanım, kətdən, Elmir bəy, bunu gəlib kətdən aparıblar, lap belə qapıdan aparıblar. Bunu da orada verir. Ay qız, sən də mənlə beş bitər, heç olsa danışan deyilə söz danış ki, inandıra bildə cəmatı. Deməli, TikTokda sən tapdın bilet satanların nömrəsini, pasportunu falan ora göndərdin, onlar bileti aldı, sonra haratdılar bileti. Özüm atdılar. WhatsApp-a. Ay, xoş qədəm xanım, gəlib götürüblər, şlanqı satılır. O adamlar deməli, orada tiflisi aldı. Onların Bakı ilə əlaqəsi yox. Yox, yox. Yox. Mənim Bakıda heç kim mənə əlaqəm olmuyor. Sən gəldin, çatdın Bakıya. Röya xanım, bir dəqiqə qurban ola. Sən bu balaca ağlınla, sən indi elə fikirləşirsən ki, biz buradakıları aldatacaqsan. Sən o ərvi aldada bilərsən, anıla bizi yox. Qapı açılacaq və Pərvanə üçün uşaqlar gəldi məhz tamaşaçılar. Qısa bir ara.